Salam, xoş gördük sizləri Arandan Kəpəzə verilişinin studiyasında. Əziz tamaşaçılar, bugünkü verilişimizdə zərərli vərdişlər və siqaretin insan sağlamlığına mənfi təsiri məsələsinə aydınlıq gətirəcəyik. Müasir dövrümüzdə bəşəriyyətin qarşısında duran ən ciddi problemlərdən biri də məhz zərərli vərdişlər və tütünə aludəçilik məsələsidir. Tütünün insan orqanizminə vurduğu ziyan barədə hələ 100 illərdir ki, tədqiqatlar aparılır, 100 illərdir ki, maarifləndirmə işi aparılır ki, insanlar bu zərərli vərdişdən əl çəksinlər. Təəssüf ki, hələ indiyənə qədər də demək, bu zərərli vərdişdən istifadə edən xeyli insan vardır ki, və alimlərin aparılan elmi araşdırmalarında nəticəsi göstərir ki, İnsan ömrünü qısaldan, o cümlədən bir sıra müxtəlif ağır xəstəliklərin törənməsinə səbəb olan məhz bu zərərli vərdiş aludəçiliyi hələ də insanlarımız arasında qalmaqdadır. Və necə etmək olar ki, bu sahədə mübarizəni genişləndirmək və insan sağlamlığının, vətəndaşlarımızın sağlamlığının qorunmasında nailiyyətləri əldə etmək mümkün olsun. Əslində, bu sahədə bir sıra dövlət proqramları, qanunvericilik aktları qəbul edilmişdir ki, bununla yanaşı, baxmayaraq administrativ inzibati tədbirlər görülür, bununla yanaşı maarifləndirmə işi dünya praktikasında da özünü sübut etdi ki, bu sahədə administrativ rıçaqlarla yanaşı ən yaxşı təsir vasitəsi məhz ictimaiyyətin maarifləndirilməsidir. Mövzumuzun müzakirə edilməsi üçün studiyamıza mütəxəssis dəvət etmişik. Bugünkü verilişimizin qonağı Yevlax Sanitar-Epidemioloji Mərkəzinin şöbə müdürü Tofiq Həkim Ələkbərovdur. Tofiq Həkim, xoş gəlmişsiniz verilişimizə. Tofiq Həkim, deyildiyi kimi mövzu həddən artıq aktual bir mövzudur. Hələ 2017-ci ilin dekabr ayında demək, qəbul olundu ki, Azərbaycanda ictimai yerlərdə tütündən istifadə siqaret çəkilməsinə dair qəbul edilmiş qaydalara əsasən Milli Məclisdə təsdiq olundu və İnzibati Xətalar Məcəlləsinin 212-ci maddəsində də konkret olaraq əlavələr olundu, cərimə məbləğləri müəyyənləşdirildi. İctimai yerlərdə siqaret çəkən insanlara, fərdi şəxslərə 30 manat, o cümlədən, yəni fiziki şəxslərə 30 manat, o cümlədən demək, vəzifəli şəxslər 400 manat, hüquqi şəxslər isə 1000 manat məbləğində cərimə məbləği nəzərdə tutuldu. Və sizin fəaliyyət göstərdiyiniz mərkəzin də qarşısında duran məsələlərdən biri də məhz elə zərərli vərdişlərdən, o cümlədən tütündən istifadənin qarşısının alınması ilə bağlı təbliğat prosesidir. Bu sahədə görülən işlər və fikirləriniz tamaşaçılarımız üçün maraqlı olardı. Buyurun. Bir daha salamlayıram və bildirirəm ki, bir təbliğat vasitəsi, hər hansı bir məhsulun təbliğatını aparmaq üçün birinci onun yaranma səbəbinə müraciət etmək lazımdır. Bu tütün çəkmə insanlar arasında laf qədimdəndir. Bildiyimiz kimi hələ Xristofor Kolumbun dövründə Amerikanı kəşf edərkən ilk dəfə həmin 1490 həmin vaxtdan demək 1492-ci ildə məlum olmuşdur bu Cənubi Amerikada və ilk dəfə oradan İspaniyaya gətirilmiş və bundan sonra Avropada geniş yayılmışdır. İngiltərədə, Fransada geniş yayılmışdır və tütünün çəkmənin geniş yayılmasında bir sıra faktorlar da çox rol olmuşdur. Birbaşa müasir dövrə qayıdıram. Belə ki, 1914-19-cu Birinci Dünya Müharibəsi illərində tütün birbaşa ordunun rasyonuna daxil olmuşdur və bu səbəbdən də tütün çox geniş yayılmışdır. İkinci Dünya Müharibəsində də ordunun rasyonuna daxil olmasa da tütün çəkmənin geniş şərait yaradılmışdır və demək olar ki, bütün qitələrə yayılmışdır. Və tütün çəkmənin əmələ gəlməsində 40-cı illərdən başlayaraq 50-ci, 60-cı ildə çəkilmiş kinoların da böhrü olmuşdur filmlərində. Belə ki, həmin kinolarda bir qayda olaraq reklam eləyirdilər. Kinonun baş rolunda iştirak edən aktyor adətən tütün çəkir və bu da çox geniş yayılıbdır. Və buna baxmayaraq, həmin dövrlərdən də etibarən tütün çəkmə qadağanlar
yavaş-yavaş başlamış, cəzalar başlamış. Xüsusən Türk ölkəsində, Türk dövlətlərində, Müslüman dövlətlərində ilk dəfə başlamışdır. 1638-ci ildə 4-cü Muradın dövründə ilk qadağan gəlmişdir və bugünkü dünyada tütünün artıq fəsadları o qədər dərinləşmişdir ki, və 2003-cü ildə Ümumdünya Səhiyyə Təşkilatı, US deyirlər, tütünün qadağan edilməsi və məhdudlaşdırılması haqqında çərçivə konvensiyası imzalanmış və bu çərçivə konvensiyası 2015-ci ildən 2005-ci ildən üzv dövlətlər arasında məcburi xarakter daşımışdır ki və böyük öhdəlik götürmüş. Burada əsasən 4 müddəa var. Birinci, siqaret tütünün qiymətinin artırılması, verginin artırılması, bu da müəyyən dərəcədə məhdudlaşdırır. İkinci, hədi buluğa çatmışlara, çatmayanlara siqaretin satışının qadağan olunması. Bildiyimiz kimi, bu bizim ölkədə də artıq tətbiq olunub. Üçüncü, siqaret məhsulunun üzərində yazılır ki, siqaret çəkməksiniz səhətiniz üçün ziyanlıdır. Bu da artıq Azərbaycandakı bütün siqaretlərin üzərində tapmaq mümkündür. Və nəhayət, dördüncü, siqaret haqqında reklamın qadağan olunması. Bu da öz əksini tapmışdır. Və son olaraq Azərbaycan Prezidenti bu mühüm məsələyə münasibət verilmiş. 2018-ci il 5 iyunda Prezident 161 sayılı fərman imzalanmışdır. Bu fərmana əsasən ölkədə demək olar ki, siqaretin istifadəsi tütünə çəkmək məhdudlaşdırılmışdır. Və bu məhdudlaşma haqqında mən indi geniş danışacağım necə və bununla əlaqədar Səhiyyə Nazirliyi də 58 nömrə əmr imzalamışdır. Və həmin tədbirlərdə bunu aşağıdakılara əhatə edir ki, birinci, bununla əlaqədar biz nə işlər görmüşük? Dövlət tabəliyində olan səhiyyə məsələlərində və təhsil məsələlərində püçilətlər paylanmışdır. Xüsusən də uşaq məsələlərində pasiv siqaret çəkmə qadağandır. Bu, yüksəkdada qədər püçilət paylanmış və eyni zamanda həmin yer məktəblərdə, təhsil məsələlərində siqaret çəkmənin insan orqanizmində mənfi təsiri və pasiv siqaret çəkmə haqqında plakatlar yapışdırılmışdır. Və tövsiyə olunmuşdur və bizim tərəfində də həyata keçirilir ki, demək, rayonu əhatə edən, yəni bizim auditoriyanda əhatə edən bütün ərazilərə aiddir. Bütün sahələrdə idman, səhiyyə məsələləri, idman yarışlara keçər meydançalar, sonra kitabxana, kino teatr, muzeylərdə, bütün idman qurularında, sonra yaşayış binalarının ictimai yerlərində, liflərinin girişlərində, parklarda, sonra dayanacaqlarda, yanacaq dondurma məntəqələrində hamısında siqaret çəkmək qadağandır adlı nişanlar vurulur, reklamlar vurulur və buna ciddi əməl olunur və bunun biz də hardasa demək olar ki, əməl olunur və əməl olunma faizinin biz tərəfimizdən yoxlanılır və bayaq siz dediniz kimi inzibati hüquq pozmaları haqqında 212-ci maddənin 2-ci bəndinə əsasən bu işi görməyən idarə rəhbərləri tərəfimizdən inzibati cəzaya cəlb olunur. Eyni zamanda bir siqaret çəkməyə icazə verilən müəssisələr də var ki, bu müəssisələrdə açıq və qapalı şəkildə yerlər müəyyənləşdirilir. Siqaret çəkilmək üçün, tütün çəkmək üçün yerlər müəyyənləşdirilir ki, bunun da sanitar tələbləri var. Həmin yerlər xüsusən havalandırılmalıdır, mütəmadi olaraq havalandırılmalıdır, müvafiq təmizlənməli keçməlidir. Və başqa bu kimi inzibati tədbirlər həyata keçirilir. Tərəfimizdən həyata Təşəkkür edirik, Tofiq Həkim. Əziz tamaşaçılar, xatırladım ki, siqaretin zərəri barədə cəmiyyətdə hələ kifayət qədər informasiya olsa belə, insanların böyük əksəriyyəti bununla bağlı maarifləndirmə tədbirlərinin, daha doğrusu maarifləndirmə işindən yaxından iştirak etmirlər və yaxud da ümumiyyətlə o məlumatların mənimsənilməsində, məlumatların qəbul olunmasında yetərincə, belə demək mümkünsə, bəlkə də maarifləndirmə işi qurulmur. Ancaq xüsusilə kütləvi informasiya vasitələrində bu sahəyə, yəni bu maarifləndirmə işinə geniş yer vermək daha çox əhəmiyyət daşıyır ki, insanlar bundan məlumatlı olsunlar. Ən çox da gənc nəslin xüsusilə zərərli vərdişlərə aludəçiliyinin qarşısı alınmalıdır ki, yəni bu da ilk növbədə məhz məktəblərdə
bütün cəmiyyəti düşündürən bir məsələdir və digər bir tərəfdən də məs valideynlər arasında, müəllimlər tərəfindən, valideynlər arasında da bu sahədə maarifləndirmə və təbliğat işi aparılmalıdır. Hətta belə demək mümkünsə, dərsliklərdə bu barədə daha geniş məlumat verilsə daha yaxşı olar. Tovuk həkim, siqaretin zərəri ilə bağlı konkret olaraq yəni nikotin və digər maddələr, hansı ki bu tütün tərkibli tüstünün içərisində olan o hansı maddələr var və bunlar daha çox hansı xəstəliklərə səbəb ola bilər, bu haqda məlumat verərdiniz. İlk öncə mən bayaq çıxışımı başlayanda dediyim, bir də xatırladıram ki, bəli, sizin bu tədbir, bu verilik çox aktualdır, çünki həmin prezidentin fərmanında və səhər nəzərinin əmrində də nəzərdə tutulur ki, bu məsələ kütləvi informasiya vasitələrində geniş işıqlandırılsın və bu gün mənə bu auditoriyanı yaratdığınıza görə sizə çox minnətdaram və ona görə də geniş auditoriya kütləsi üçün bu məsələni istəyirəm bir az geniş xırdalayam. Buyurun. Hər tütünün tərkibi 3 maddədən ibarətdir, daha çox. Birinci qətran, ikinci nikotin, üçüncü də ki, zəhərli qazlar. Mən bunları ayrı-ayrı xırdalayım. Qətran siqaretin ən qorxulu komponentidir, ən qorxulu hissəsidir. Demək olar ki, radioaktiv izotopdur. Və bu gün ağciyər xərçəngi, sonra qırtlağın ağız boşluğunun, dodağın xərçənginin birbaşa səbəbi qətrandır. Törədə bilən budur, qətrandır. Və bu siqaretin qətrana görə təhlükəsi daha çoxdur. İkinci siqaretin tərkibində nikotindir. Nikotin güclü təsirli bitki məhsuludur. Və bu bitki məhsulu tərkibindəki hardasa uyuşturucu deyirlər, tərkibindəki narkotik tərkibinə görə də, kiçik fazinə görə də əhəmiyyətlidir və bu insan beynində xüsusən də qan damarlarını daraldır və qan daralmasından baş verən bir sıra xəstəliklərə səbəb olur. Gələcəkdə bunu geniş danışacaq. Ürək mənşəli. Bəli, bəli. Bunu geniş danışdığıma görə. Bəli. Və üçüncü bunun tərkibində zərərli qazlardır. Kanserogen maddələr. Bəli. Yox. Tütünün tərkibində ən çox monoksiddir, sulfid qazıdır. Və bunlar demək olar ki, insan orqanizmində çox zəhərli təsir göstərir. Bəli. Dəm qazı bilirik də, dəm qazı bilirsə ki, oksigen, yağın televizor dəyişdirilsin, dəm qazından filan hadisə baş edir filan. Dəm qazının əsas təsiri odur ki, oksigenlə birləşir və orqanizmdə oksigenin miqdarını azaldır. Və bunu, birdən-birə öldür. Hə, bundan, bu, orqanizmdə çatmayanda hansı xəstəliklər meydana çıxır, xüsusən insult, beynin qan damarının daralması filan filan. Hamısı bunun təsirindədir. Və öyrənilib ki, siqaretin tərkibində 400 dənə kimyəvi maddələr var ki, onun 50-50-yə qədər maddəsi kanserogen maddədir. Yəni birbaşa kanserogen birisi də əhali üçün deyirəm, xərçəng törədən məhsullardır. Bəli. Və bu sahədən çox 400 dənə kimyəvi maddə az deyil. Onun 250-si təsir edir insan orqanizminə. Onun 50-si də birbaşa kanserogen maddədir. Və belə tədricən zəhərləyir bədəni. Bəli, tədricən zəhərləyir. Və bu siqaretin nə qədər ağır olduğunu, nə qədər çətin olduğunu göstərmək olar. Siqaret çəkən adamlarda adətən iştahı itir, həzm prosesi çətinləşir, dodaqlar saralır, dişlər saralır, sonra xüsusən ağciyərdə xərçəng xəstəliyi əmələ gəlir, ağciyərdə xərçəng xəstəliyi olur, mədə bağırsağı, mərcə xərçəngi və s. bu xəstəliklər çox adi bir hala çevrilir. Və elmi tədqiqatlar, xüsusən də beynəlxalq səhiyyə təşkilatının hesablamaları göstərir ki, ağciyər xəstəliyi olan adamların, xərçəngi olan adamların haradasa siqaret çəkənlərdə çəkməyənlərə nisbətən 55 dəfə artıq olur, 55 dəfə. Və eyni zamanda mədə xərçəngi siqaret çəkən adamda siqaret çəkməyən adamlara nisbətən 10 dəfə artıq olur. O cümlədən ağzın, qırtlağın xərçəngi 10 dəfə artıq olur. Qida borusunun xərçəngi 8-10 dəfə artıq olur. Sonra 12 barmaq bağırsaq, yoğun bağırsağın xərçəngi 2-3 dəfə artıq olur. Böyrən xəstəliyi 5 dəfə artıq olur və bu nə qədər əhəmiyyətli rol oynadığını göstərir. Bundan başqa bilirik ki, siqaret bayaq dediyim kimi beyin qan damarlarını daraldır və beyin qan daha doğrusu
demək damarların mənfəzini daraldır və damarların mənfəzini daraldığına görə qan periferiyalara gedib çıxamır, yəni ayaqlara, əllərə. Periferiya gedib çıxamadığında görə müvəqqəti şey mütəmadi qanla təchiz olunmayan periferiyalar endartir əmələ gəlir və bu zaman qanqrena xəstəliyinə qədər gedib çıxa bilər ki, insanda ömürlük ayaq olmaz şəxsiyyət yaradır. İnfarkta səbəb ola bilər. Eyni zamanda onu da deyəcəm, eyni zamanda beyin qan damarlarında tutulma, daralma almalıdır və bu beyin də qan damarlarında iflicin əmələ gəlir və iflic insult bu xəstəliyin təsirindən insan ölümünə hələlik dünyada ən çox səbəb olan qan damar xəstəliklərinin banisi miyokard infarktının yaranmasına səbəb olur. Və elmi tədqiqatlar göstərmişdir ki, ürək damarına ölən insanların 3 milyonu tək sigaret çəkmə səbəbindən baş verə bilir. Və yaxud da bir unutdum bir sözlə deyim, Beynəlxalq Səyahət Təşkilatı hesablamalarına görə 2011-ci hesablamasıdır və hələlik qanun qüvvədədir. Hər il dünyada 6 milyon adam sigaret çəkmədən dünyasını dəyişir. Və bu gedişlə hesablayırlar ki, əgər radikal tədbirlər görülməsə, 2030-cu ilə qədər hər il ölən adamlar 8 milyona çatacaq və bu 8 milyon adamın ölməsi həm də iqtisadiyyata 100 milyardlarla ziyan vurması deməkdir. Əhalinin fəal təbəqəsi 100 milyardlarla iqtisadiyyata ziyan vurması deməkdir. Və bir statistika deyim ki, dünyada hər 13 saniyədən biri bir adam siqaretdən ölür. Hər 13 saniyədən biri bir adam siqaretdən dünyasını dəyişir. Və nəhayət, siqaretin mədə bağırsağına, bəzi adam təcrübələnə bilər ki, mədə bağırsaq, həzm sistemi ara, siqaret ara, yəni iştahını azaldır, həzm çətinləşdirir və demək olar ki, mədə bağırsaq yaralarının haradasa 35%-nin səbəbi birbaşa siqaret çəkməkdən olur, mədə xorosunun səbəbi olur. Eyni zamanda siqaret çəkənlər adamlarda xroniki bronxoid, ağciyər xərçəngini dedi, eyni zamanda başqa tənəffüs xəstəliyi, xroniki bronxoid, ağciyərin enfizeması və başqa bu kimi xəstəliklər baş verir. Və bəlkə siz bu sualı verəsiniz, elə mən birbaşa əziyyət vermədən deyib. Siqaret çəkmə də bilirik ki, iki cür olur. Aktiv siqaret çəkmə, pasiv siqaret çəkmə. Pasiv siqaret çəkmə, bəli. Aktiv siqaret çəkmə odur ki, yəni hamımız bildiyimiz ki, adi tütün çəkmədir. Pasiv odur ki, sən tütünü çəkmirsən, birbaşa tütün çəkənin yanında oturduğuna görə tütün çəkənin bütün zəhərli maddələrini bədəninə qəbul edirsən. Buna da pasiv siqaret çəkmə deyilir. Və hesablanır ki, hardasa pasiv siqaret çəkən adamlarda ağciyər xəstəliyinin riski siqaret çəkməyən adamlara nisbətən 35% artıqdır. Mədə bağırsaq riski 25% artıqdır. Və bu da pasiv siqaret çəkmənin nə qədər rol oynadığını bir daha aydın göstərir. Və nəhayət, valideyn bilməlidir ki, sən siqaret çəkməyənin evdə övladları da risk qarşına qoyursan, həyat yoldaşı da risk qarşına qoyur. Hətta onlar evdə siqaret çəkməsə belə ağzından gələn nəfəsdən həmin övladları kifayət qədər həmin kimyəvi maddələri daxili qəbul edir. Təşəkkür edirik. Əziz tamaşaçılar, bizdən ayrılmayın. Çox qısa fasilədən sonra müzakirəmizi davam etdirəcəyik. Əziz tamaşaçılar, qısa fasilədən sonra müzakirəmizi davam etdiririk. Xatırladıram ki, verilişimizin mövzusu zərərli vərdişlər və siqaretin insan sağlamlığına mənfi təsirləri ilə bağlıdır və verilişimizin qonağı Tofiq Həkim Ələkbərovdur, Yevlax Sanitar Epidemioloji Mərkəzinin şöbə müdürü. Tofiq Həkim, zərərli vərdişlər və o cümlədən siqaretin insan sağlamlığına ziyanı ilə bağlı geniş və ətraflı məlumat verdiyinizə görə təşəkkür edirik sizə. Və indi də siqaret əslində belə deyək, yəni zərərli vərdiş olmaqla biz verilişimizdə də bunu səsləndirdik ki, bəs niyə qadağan olunmur? Əslində, niyə qadağan olunmur sualına istəyərdim bir qədər məlumat, ətraflı məlumat verəsiniz. Yəni, bu qadağan olunduqda hansı nəticələrə gətirib çıxara bilər? Buyurun. Siqaretin qadağan olunması məsələsi bu dəqiqə dünyanın aktual məsələsidir. Yəni, bu çox geniş müzakirə olan məsələsidir. Yəni, burada haradasa istehsal kommersiya məqsədə güdülür və biznes marağı da güdülür. Və əks və eyni tərəfdarları və bu fikrin əleyhdarları da var. Tərəfdarlarının əsas cəhdiyi argument budur ki, qadağan olunan şeyi əhali haradansa tapır və
daha çox zəhərlənir. Bəli, daha pisini. Məsələn, dünyada faktlar var. Bəzi müsəlman dövlətləri var ki, spirtli içki qadağan olunub, daha çox içilir. Bəzi müsəlman ölkələr, bəzi dövlətlər var ki, narkotik qadağan olunub, orada daha çox istifadə olunur. Daha çox istifadə olunur. Gizli yolla. Bu zaman buna görə də bəzi ölkə açıq satışa gedibdir. Və bu qadağan olunub. Ən gözəl vasitə Allah insanda şuur verib, zədə sənə təbliğat aparır, həmin adama izah eləməlisən. Marifləndirməlisən, bəli, mariflendirmə. Ən gözəl üsul tamamilə doğrudur, budur. Digər bir tərəfdən, yəni, məsələn, Rusiyanın təcrübəsində var idi, o yadınızda da Suxoy Zakon deyirdilər qurudu. O zaman, yəni, bunlar Rusiyada daha çox, hətta siqaretdən də daha çox, SSR-i vaxtında belə narahat eləyən məsələ alkoqalizmi idi. Bu, alkoqalizmə qarşı mübarizə adı ilə bir müddət ümumiyyətlə böyük üzüm sahələrində məhv eləməyə başladılar. Bu məsələni yəni, qadağan elədilər, müəyyən bir rejimə salmaq istədilər və əks effekt verdi bu. Bəli. Düzdürmü? Yəni, ona görə də tamamilə düzgün buyurursunuz ki, yəni, qadağalar əslində daha cəlb edici olur. Yəni, insan övladı əslində bir nəyisə qadağan eləyəndə ona daha çox maraq. Sadəcə ancaq başa salınmalıdır ki, bu yəni, zərərli olmağı insanlara çatdırılmalıdır. Digər bir tərəfdən, mən bir maraqlı bir məqamı da toxunum. Siz düzgün dediniz ki, bu digər bir tərəfdən biznes sahəsidir. Yəni, vaxtı ilə, məsələn, tiryək müharibələri olubdur tarixdə. Çində, demək, ingilislər monopoliya yaratmışdılar və orada böyük plantasiyalarda becərirdilər bunu. Ancaq İngiltərəyə gətirmirdilər. Öz millətin zəhərləmirdi. Bu bir siyasət idi. Çində becərilirdi, Çində satılırdı və onun pulu gətirilirdi İngiltərəyə. Onun zərəri hər iki halda Çinə dəyirdi. Və buna görə də tarixdə bu tiryək müharibələri adlanır. Yəni, əslində, bəzi ölkələr bundan biznes, bəzi şirkətlər deyək, bundan biznes marağı üçün istifadə olunur. Mən reklam olmasın deyə dünyada populyar olan bir siqaret markası var. Bunun haqqında demək istəyərdim. Demək, belə bir olmuş hadisədir. Yəni, o marka öz populyarlığını əhali arasında necə qurdu? Məşhur bir reklamçı həmin markanın populyarlığını necə təmin elədi? Bu haqda maraqlı bir fakt var. O şirkətin rəhbəri artıq inflyasiya üzərində olan bu tütün şirkətinin Amerika Birləşmiş Ştatlarında olubdu bu çoxdan, yəni 20-ci əsrin 30-cu illərində. Belə və o reklamçını dəvət edib ki, bizi necə xilas eləyə bilərsən? Həmin reklamçı ona deyib ki, bir təyyarə verirsiniz, ayırırsınız və bir də həmin o siqaretin qutularının, boş qutularından verirsiniz, əzilmiş halda. Onu əzdirirlər və yığırlar təyyarəyə gecə ikən, şəhərin ətrafını, şəhərlərin ətrafını o qutularla atırlar təyyarədən yerə. Səhər insanlar yuxudan duranda baxırlar ki, hər tərəfdə o siqaretin qutusu var, əzilmiş qutusu və bu insanlardan maraq yaradır ki, demək, hamı bundan çəkir. Yəni, belədir və bununla da demək, o inflyasiyadan çıxır və artıq populyarlaşaraq məşhur bir sistemə çevrilir. Əslində, belə deyək də, bu markaların, siqaret markalarının əksində hamısı zəhərlidir, hamısı bu və ya digər dərəcədə insan sağlamlığına zərər vuran bir, sadəcə hansı ki bir reklam olunur, daha çox reklam olunur, yəni bunun qiyməti o birisindən bir qədər belə, amma əhali bilməlidir ki, bunun hər biri insan orqanizminə çox ciddi ziyan vuran, zərər vuran bir haldır. Buyurun. Mən üzümü bu siqaret çəkənlərə tuturam. Yəni bu siqaret tərk etmək, tütünə istifadə eləməmək, elmi araşdırmalarla öləyə çətin deyil. Hamı özündə formalaşdırmalıdır. Demək, iki şey. Birinci, bu məziyandır. İkinci, mən onu tərcüdə çəkməyə bilərim, istifadə eləməyə bilərim. İradə lazım. Mənim şansım var, istifadə eləyə bilərim. Və bunu da belə sübut edirlər ki, bir adam ağciyər xərçəngi və yaxud da miyokard infarktı həkimə yaxınlaşır. Həkim deyir ki, sənin vəziyyətin ağırdır, son günlərində siqareti tərk edir. Həmin adam deyir, 99-100% tərk edir. Aha. Demək, bunu tərk edə bilən adam bu həkim bu sözü demədən də tərk edə bilər. Aha. Yaxınlaşır, çox adam deyir,
tərk edirdim, 30 il çəkirəm, 40 il çəkirdim, gedim həkimə, həkim deyir, bir də çəksən, öləsən, mən tərk etdim. Demək, bu iradə varsa, həmin səviyyə gəlib çıxmadan da tərk edə bilərsən. Daha tez. Və tərk edən adama da mən biraz müjdə verə bilərəm ki, siqareti tərk edən adam bilsin. Birinci, 12 saatda qanın oksigenlə tam dolur. İkinci, 24 saatda qan tamamilə nikotindən təmizlənir. Sonraki 72 saatda demək qandan dəm qazı tamamilə xaric olur. Və sonuncu və nəhayət axırdan başlayıram. Axırıncı 6 ildən sonra demək olar həmin adamda da siqaretlə bağlı heç bir əlamət qalmır. Nə ağciyərin rakı riski, nə miyofit infarktı, nə filan, nə filan. Və demək, bu sənin əlindədir. Demək, birinci bir ay müddətində xeyri irəliş əldə edə bilər. Sağlamlıq nə lazımdır? İradə. Sağlamlıq. İradə də hamıda var, hamıda mümkündür. Bəzən deyirlər ki, həkim, tədricən eləmək, bunu birdən-birə yox. Müxtəlif məsləhətlər var təbii ki və sizin məsləhətiniz tamaşaçılarımız üçün çox maraqlı olardı. Yəni, bəzən deyirlər ki, bu elektron siqaretlər çıxdı sonra, bu tütündən imtinanın güya ən yaxşı bir versiyası kimi tədricən ondan bu güya az zərərli idi. Amma sonradan məlum oldu ki, bu kimyəvi tərkiblidir və bu o, təbii tütündən daha çox ziyan vurur bədənə. Nə məsləhət görərdiniz? Yəni, tədricimi və yaxud da birdən mi atmaq bu zərərli vərdiş auldəçilərinə hansı məsləhətlər verərdiniz? Valla, müxtəlif versiyalar var. Bəli. Ancaq mənim şəxsən özümün apardığım müşahidələr və gördüyüm bütün işlərə görə bugün oturan bir sabahdan çəkmirəm. Sadəcə olaraq tamamilə sadə. Bəli, bu cürə sadə. Çox sadə. Yəni, birinci gün orqanizmizdə elə öyrəşmə yoxdur. Yəni, peşə kimi çətin gələ bilər, məşğulə kimi çətin gələ bilər. Sonradan tədricən hamısı yoluna düşür. Onun bəzən də belə məsləhət görürlər ki, belə deyilir ki, daha doğrusu, müəyyən dərəcədə, yəni məsləhətdən belə çıxır ki, əslində güya əsəbləri sakitləşdirir. Amma elmi araşdırmalar görür ki, göstərir ki, əslində tütündən istifadə edən insanların böyük əksəriyyəti daha çox əsəbi, əsəb yaradır, daha çox bu nevroloji... İndi mən ona alaqədər sizə məlumat verim. Buyurun. Demək, uşaq siqaret çəkən, tütün çəkən uşaqlarda tədqiqat aparıblar, görürlər ki, tütündən istifadə edən uşaqlarda ancaq güclü əsəb pozğunluğu, əsəb sistemi pozğunluğu, kora zehinlik, yəni o da diqqət yayındığı baş verir, bir də gələcəkdə sonsuzluq əmələ edir. Ola bilər. Bəli, demək, hansı əsəbi xəstə müraciət edirsən, hansı əsəb xəstəsinə müraciət edirsən, haradasa anamnez toplayanda gəlir kökündə siqaret çəkməklə bağlıdır. Siqaret birbaşa əsəbi körür. Sadəcə olaraq həmin yanda vərdiş kimi əsəbi sakitləşdirir. Pis vərdiş kimi. Yəni, əl mürəkkətlə belə edirəm siqaret sakitləşdirir. Yəni, onun elm əsası yoxdur. Tamamilə doğrudur. Təşəkkür edirik, Tofiq həkim. Uşaqların xüsusilə siqaret tütünündən qorunması əslində, yəni, uşaq yaşlarından tutmuş və belə demək mümkünsə, əslində, hamiləlik dövründə belə qadınların tütün tüstüsündən kənar olması, xüsusilə, hətta bəzən, tutaq ki, xüsusilə Avropa ölkələrində və Rusiyanın özündə, məsələn, tutaq ki, qadınlar bəzi vilayətlərdə tütündən istifadənin tərkibi, yəni cinsi tərkibinə görə bəzən elə şəhərlər var ki, orada qadınlar daha çox. Avropanın özündə, məsələn, qadınlar daha çox siqaretdən istifadə edirlər. Bunu mən müşahidə etmişəm. Bu hallar mövcuddur. Bu isə xüsusilə hamiləlik dövründə, ana bətnində uşağın sağlamlığına, gələcəkdə olacaq uşağın gələcək sağlamlığına ciddi mənfi təsir göstərir. Elədir mi, Tofiq həkim? Bu haqda fikirləriniz maraqlılardır. Buyurun. Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə, siqaret çəkən qadınlar, siqaret çəkən kişilərə nisbətən bütün xəstəliklərin riskini, qoyulma riski 2 dəfə artıq olur. Və həmin adamlara siqaretin mənfi təsirləri 2 dəfə artıq təsir edir. Yəni,
birinci hamilə qadınları götürək. Hamilə qadınlarda birbaşa siqaret hormonları zədələyir və həmin qadınlarda, gələcək uşaqlarda böyük patologiya, hətta uşağın çəkidən çox geri qalması və ölü doğulmalı nəticələnə bilir və uşağa gələcək doğularsa uşaq gələcəkdə böyük patologiyalarla qan azlığı, əlillik və başqa bu kimi hallar. Xüsusən də bayaq mən dedim, ağız zəifliyi bu kimi hallar formalaşdıra bilər. Buna görə də qadınları xüsusi qorumaq lazımdır, xüsusən passiv qrid çəkmək. Bu, bayaq mən çıxışımın başlığında dedim ki, məktəblərdə passiv siqaret çəkməyə aid, tütün çəkməyə aid piçilətlər payladıq. Bu o demək deyil, uşaq tütünə istifadə, sadəcə olaraq tütündən istifadə eləyənin yanında duran uşağa hansı təsirini verir. Ona görə də uşaqları qorumaq lazımdır birinci növbədə. Uşaqlarda təsir daha güclüdür, uşaqlarda daha qorxuludur. Uşaqlar, bayaq dediyim kimi, gələcəyində sonsuz yaxınlıq əlamətləri baş verir, uşaqlarda gələcəkdə ağılına kəmlik baş verir, uşaqda gələcəkdə sinir sistemində pozğunluq baş verir, uşaqda gələcəkdə demək olar ki, bütün digər xəstəliklər daha qabarıq şəkildə bürüzə verir. Buna görə də hamı və əsasən də uşaqlar qorunmalıdır, diqqətli olmaq lazımdır, az yaşlı uşaqların ictimai yerdə siqaret çəkməyi, xüsusən də mağazalardan, ticarət şəbəkələrinə siqaret alması dövlətimiz tərəfindən qadağan olunur, güclü qadağandır. Buna hamı diqqətlə riayət eləməlidir. Satıcılardan tutmuş, alıcılara qədər hamı bunun üstündə. Çox maraqlı məqamdır. Bəzən olur belə şeylər. Xüsusən əvvəllər lap çox idi. Hətta qapal yerdə, evdə atanın siqaret çəkməyi uşaqlara çox. Bu, belə demək, son vaxtda azalıbdır müəyyən dərəcədə. Qabaq, tutaq ki, deyək də bir 30-40 il, 50 il, o vaxtı da ölkədə SSRİ dövründə hətta daha çox yayılmışdı. Bilirsiniz də, Rusiyaya tütünü birinci Pyotr gətiribdi. Bunu güya bir mədəni Avropa davranışı kimi tətbiq eləyibdi və sonra da siz çox yaxşı toxundunuz, o reklamın bu zərərli vərdişə çox ciddi təsiri var. Məsələn, tutaq ki, Churchill vaxtı ilə siqar çəkirdi və yaxud da Stalinin tütün çəkməyi ölkə boyu, hətta qadınların böyük əksəriyyəti o vaxtı kütləvi şəkildə daha çox siqaret çəkən daha çox olurdu. Hətta qapalı məkanlarda, ailə daxilində. Bu isə körpə uşaqlara, yəni ailədə böyüyən uşaqlara da təsir edirdi. Qapalı məkanlarda millətin, dövlətin gələcəyi olan gənc nəslin zəhərlənməsinə yol verməmək əslində bir dövlət siyasəti olmalıdır. Bəli. Və ona görə də sizin o təbliğat prosesinin məhz bu gənc nəslin bu zərərli vərdişdən azad olunmasında əhəmiyyəti böyükdür. Bu prosesi davam elətdirmək gələcəkdə hansı perspektiv nəticələr verə bilər? Bu haqda bir qədər məlumat verərdiniz. Artıq insanların mənə elə gəlir ki, mədəni səviyyələr də yüksəlibdir. Artıq şəhərdə, ictimai yerdə siqaret tütünə istifadə eləməyəni təsadüf etmirsən, az-az olur. Artıq parklarda az-az olur. Bildiyimiz kimi, müəyyən müddətə qədər dövlət müəssisələrində gedəndə az-maz siqaret çəkən görürdün. İndi ümumiyyətlə dövlət müəssisələrinin hamısında mənşəyindən, profilindən asılı olmayaraq, bütün dövlət məsələndə siqaret çəkmək qadağan olunubdur. Bütün işarələr vurdu. Qadağan olunubdur, işarələr vurdu və bu çəkilmir. Təəssüf ki, bunu hər yerdə demək olmaz. Bugün, məsələn, sirdə ölkə hamımız istifadə edir, ictimai yaşam məsələndə, çayxanalarında bu da tütünə istifadə olunur və dövlətin qadağan olmasına baxmayaraq, rəğmən hələ də öz nəticəsini verməyibdir. Bəli, bu mövcuddur. Amma üzr istəyirəm, bir şey də var ki, əslində 2 il əvvəl, yəni 2017 dekabrda bu İnzibati Xətalar Məcəlləsinə 212-ci maddəsində edilən dəyişikliklərlə yanaşı qanunun işləmədiyinin şahidi olduq. İcra mexanizmi yoxdur. İctimai yerlərdə yenə də davam edirsə, əslində bunu hansı orqan tətbiq etməlidir? Bu aydın deyil, bəlkə bundandır. İndiyə qədər naməlum idi, yəni ki, konkret müəyyənləşməmişdi hansı orqanın, indi artıq konkretləşib, bəli.
idarə, müəssisə, təşkilatlarda məsuliyyət daşıdığına görə idarə rəhbərləri buna gigiyena bütün mərkəzləri cavabdehdi. Aha. Yəni hansı idarədə ki, xüsusi təbliğat vasitəsi yoxdur, plakat yoxdur və istifadə olunur, həmin idarə müəssisə rəhbəri nə qarşı tədbiri Gigiyena Epidemiologiya Mərkəzi tərəfindən həvalə olunur. Hə, inzibati tədbir. Bəli, inzibati tədbir. Küçədə vətəndaşlara daxil işlər şöbəsinə həvalə olunur və ictimai yaşam məsələlərində də Dövlət Qida Təhlükəsizliyi Agentliyi artıq müəyyənləşdirib, vəzifə bölgüsü yaradılıbdır. Və bu 2019-da qəbul olunduğuna görə artıq öz əhəmiyyətini verməyə başlayıb. Aha, artıq tədricən həyata keçirilməyə başlayır. Gen tərəfindən artıq cərimələr tətbiq olunur. Aha, çox yaxşı. Əslində, əziz tamaşaçılar, xüsusilə ictimai yerlərdə zərərli vərdişlərin, xüsusilə siqaret çəkilməsinin qarşısının alınması ilə bağlı həyata keçirilən tədbirlər bu və digər dərəcədə konkret olaraq bu məsələyə məsul olan orqanları da hərəkətə gətiribdir. Və bununla yanaşı, ictimai yerlərdə, əhalinin daha çox toplaşdığı yerlərdə, xüsusilə kənd ərazilərində belə, yəni bununla bağlı maarifləndirmə posterlər, maarifləndirmə materialları həyata keçirilir. Başqa bir tərəfdən və ictimai birliklər, qeyri-hökumət təşkilatlarının həyata keçirdiyi layihələr də məhz bu sahədə maarifləndirmə işinə töhfə vermiş olur. Tofiq həkim, son belə təbliğat prosesində, son təbliğat prosesinin aparılmasında əslində maarifləndirmə işinin əhəmiyyəti vurğulansa da, bu sahədə də müəyyən dərəcədə çatışmazlıqlar mövcuddur və belə deyək, kütləvi informasiya vasitələri ilə yanaşı elm, səhiyyə və təhsil müəssisələrinin də bu prosesdə yaxından iştirakı çox vacibdir. Buna dair fikirləriniz maraqlı olardı. Mən bildirməliyəm ki, Səhiyyə Nazirinin bu sahədəki gördüyü işlər haradasa qənaət bəxşdir, məni qanı eləyir. Çünki yəni, bizə bir vəzifə olaraq tapşırılıb ki, rübüt ərzində görmüş işlər haqqında rübdə bir dəfədən Səhiyyə Nazirinə məlumat verir, hansı işlər görünürdür. Və bu da bizi haradasa arxayın salmağa qoymur və biz mütəmadə olaraq bu işi görürük. Stimullaşdırırıq. Bəli, stimullaşdırırıq və mütəmadə olaraq hansı məlumat verməyəmizlə əlaqədar olaraq mütəmadə gəzintilər keçirilir idarələrdə, müəssisələrdə, şəhərdə və haradasa xeyli, mən deyərdim ki, tədbirlərə nail ola bilmişik. Üzr istəyirəm, bir məsələ də var ki, yəni bu maarifləndirmə sadəcə sözlə deyil, o cümlədən konkret olaraq vəsait tələb eləyən bir sahədir, maarifləndirmə, ciddi və yəni burada maarifləndirmə materialları. Biri var ki, sözü dedin, yadından da çıxa bilər, amma bu buklətlərdir, broşurlardır, posterlərdir. Bunlar uzun müddət təsir göstərə biləcək bir mexanizmlərdir. Ona görə də, yəni bu sahədə hansı nailiyyətlərdən danışa bilərsiniz? Çox gözəl, çox gediz dediniz. Səhiyyə Nazirliyi tərəfindən pasiv siqaret çəkmə haqqında 10 min dənə haradasa buklet tərtib olunub və göndərilib bizə. 280 dənə biz məktəbləri paylamışıq. Və tütün çəkmə haqqında kitabçalar var. Haradasa bizim rayona 100 ədəd göndərilib. Biz hamısını paylamışıq. Eyni zamanda siqaret çəkmək sənin sağlamlığına ziyandır. Belə bir plakat şəkil forması var ki, bunu da haradasa bir sıra yerlərdən, xüsusən də məktəb ərazisindən, səhiyyə təşkilatı ərazisindən asılmışdır. Yəni, əlimizdə olan bütün təşkilat vasitələri hamısı dağıdılmışdır. Aha, istifadə olunmuşdur. Bəli. Çox yaxşı, çox müsbət haldır. Ancaq əhali də arxayınlaşməməlidir. Yəni, nə mənada ki, hamısını bu dövlət məsələ eləyir. Aha. Yəni, bu işdə İctimaiyyətin dəstəyi. Bəli, tütündən istifadə eləməyən fəal ictimaiyyətçilər də, ictimaiyyətin dəstəyi də olmalıdır və yəni, neqativ hallar gördüyü yerlər haqqında bizə məlumat verməlidir. Telefonumuz da var. Yəni, filan idaraya getdim, gördüm, plakat yoxdur. Filan idaraya getdim, gördüm, haradasa tütünə istifadə olunur, filan eləyir və
biz həmin çox məmnuniyyətlə həmin şəxsin verdiyi siqnal əsasən monitoru keçirib müvafiq tədbir görə bilərik. Təşəkkür edirik ətraflı məlumatınıza görə. Əziz tamaşaçılar, xatırladıram ki, bizim verilişimiz zərərli vərdişlər və siqaretin insan sağlamlığına təsiri ilə bağlı təşkil edilmişdir və güman edirəm ki, artıq bununla bağlı biz ilkin olaraq kifayət qədər məlumat əldə etdiyimiz məlumatları sizlərə çatdıra bildik və güman edirəm ki, bununla bağlı olan bir sıra məsələlərə gələcək verilişlərimizdə də ətraflı toxunacağıq. Tofiq həkim, deyiləsi, bəlkə əlavənlə sözünüz var, buyurun verişimizin çox artıq. Sağ olun, minnətdarlıq edirəm. Bizə bu auditoriyanı yaratdığınıza görə, biz də öz təbliğatımızı haradasa çatıra bilmək imkanı yarandığınıza görə sizə təşəkkür edirik. Çox sağ olun, təşəkkür edirik. Beləliklə, əziz tamaşaçılar, bizə ayrılan vaxt sona çatır. Sağ olun, sağlıqla qalın.